İlk önce ben onu demek istedim ki Tovuzlu olmağımız doğrudan da gurur yeridir. Gəlin hatırlayaq o illəri. Əgər Qarabağa döyüş Qarabağa ilk növbədə Qarabağın azad olması Tovuzdan keçdi. Bəlkə də tarixdə belə bir hadisə görünməmişdi ki döyüş olan bölgədən əhali qaçdığı halda bizim Tovuzlular döyüş bölgəsinə doğru qaçdı. Bu böyük bir qəhrəmanlıqdır. Əlbəttə ki bütün bu qəhrəmanlıqları mən sadalamaq istəməzdim və bizim bugünkü yığıncağımızda iştirak edən Tovuz Turan Şəhid Ailələri Birliyinin sədri şəhid qardaşı Elmar Musayevə söz verir. Buyursun. Hörmətli tədbir iştirakçıları, hər birinizi salamlayıram. Dəyərli şəhid anaları, rayonumuzun rəhbərləri. Allah cəmi şəhidlərimizin ruhunu şad eləsin. Şəhid anaları, şəhid ataları bizlərin baş tacıdır. Yəni bunu biz bir mənalı olaraq qəbullanmalıyıq. Ona görə ki bizlər o insanlara borcluyuq. İndi həyatda ən əziz olan insanın canıdır, balasıdır. Onlar o balasından, o canından keçdiyi üçün biz hər birimiz onlara borcluyuq. Onların hər birinin qarşısında baş əyirəm. Əllərindən öpürəm. Müəllim çox gözəl çıxış elədi bu müharibə devrindən. Mən onu da vurgulamaq istəyərdim ki, Tovuz rayonu 1-ci Qarabağ müharibəsindən bu yana həmişə öz qəhrəmanlığını göstərir. Tovuz rayonu o rayondur ki, of tüfəngindən tankın, topun, qrantamiyotun qabağına çıxan rayondur. Of tüfəngindən rayonunu qoruyub bir qarış torpaq verməyən rayondur. Yəni Tovuz rayonu illər boyu qəhrəman olubdur, qəhrəmanlığını da davam edəcək. Allah bizim gənclərimizi qorusun. Mən burada gənclərimizin hər birinə xahiş edərdim. Bizim dəyərli şəhid ailələrini tanısınlar. Onları həmişə diqqətdə saxlasınlar. Onlara dəyər versinlar. Allah cəmi şəhidlərimizin ruhunu şad eləsin.